Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bugünləri Fuad Muradov haqqında danışacağım. Kimdir Fuad Muradov? Fuad Muradov Azərbaycan Respublikasının Diaspora üzrə İş Komitəsinin sədridir. Bəli, deputatdır. Fuad Muradov necə vəzifəyə gəlib? Onun həyat yoldaşı Leyla Əliyeva ilə rəfiqədir. Və bir sinifdə oxuyublar və arvad şotuna kişi olub bu Fuad Muradov. Fuad Muradov dünənləri bir status yazıb ki, Avropada təşkil olunan mitinglər məhz Fuad Muradovun vasitəsi ilə həyata keçirilib. Güya 182 mitingi Fuad Muradov təşkil eləyib. Sual eləmək istəyirəm, hanı sənin diasporaların Fuad Muradov? Nəyə görə Fuad Muradov Amerikada Azərbaycan səfirliyi qarşısında ermənilər 4000 insan olan zaman təmiz azərbaycanlılarımızı 54 nəfəri həmən yerə çağırmışdınız? Hə? Niyə hələ də o səfir oradadır? Budur sizin diaspora, sənin başva deyilsin sənin diaspora. Biz bilmirik hansı işlərlə məşğuldur sizin diaspora. Avropada yaşayan hər bir azərbaycanlından pul yığırsınız. Bütün səfirlikləriniz Azərbaycan sistemində işləyir. Almaniyada pasport almaq səfirlikdən, Berlindən gedir, söhbət 500 avrodur. İnsanlar girir bir dənə kağız verməyə, nəsə davernizə 50 avro, belə şirinlik alır 50 avrona elə. Sonra da dövlət rüsumunu qoyur üstünə. Biz bilmirik hansı işlərlə məşğul olursunuz siz. Hə? Ay uğraş yığını. Siz nə vaxta qədər bu Azərbaycan xalqının qanını içəcəksiniz, hə? Fuad Muradov, sənin təşkil elədiyin mitingə bir nəfər də gəlməz. Başa düşdün? Mühacirlərdən danışıram, ha? Ya da Avropada olan təşkilatlardan gedir, ha, söhbət? Kim də sənin yanında gəlib dayanan? Hə? Berlində, deməli, insanlar yığışdılar özləri, orada səfirliyin, deməli, hakimiyyətin bəzi adamları da var idi. Sonra sənin ki, zəng elədin, mikrofonla Berlin qaplarında danışdın var, ha? Görüm, ondan sonra kim qaldı o mitingdə? Hə? Mən şəxsən çıxıb getdim. Bildim ki, bu qurulmadı, çağırıblar. Bütün azərbaycanlılar gəlib, orada çoxsu da müxalif fikirli insanlar idi. Türklər də gəlmişdi, cənubi azərbaycanlılardan da gəlmişdilər. Hə, hamımız gəlmişdik. Amma ortadan sən peyda olandan sonra hamımız çıxdıq getdik. Çünki sən şərəfsizsən. Sən əclafsan. Sən bir dənə də olsun Avropada, istər Avropada, istər Azərbaycanda, bir Azərbaycanlının, belə deyim də, yaralı barmağını sarmamısan. Bəs günləri, o mitingləri öz hesabıva yazırsan, xeyr ola, hə? Ora cəmaat pul verib gəlib, öz pulun hesabına gəlib o mitinglərə. Kimisi 600 kilometr gəlib, kimisi 800 kilometr gəlib. Ha, həmən pulları məkəb sən vermirsə. Mənim tanıdığım şəxsən mühacirlər var ki, həmən mitingdə iştirak edib. Amma hardan bilən ki, hakimiyyət bunu birdən-birə soxuşduracaqlar hakimiyyət ki, biz dəstək verdik, biz elədik. Burada Qarabağın adı gedirdi və Tovuzun adı gedirdi. Burada azərbaycanlılar hamısı birdir. Çünki ora bizim torpağımızdır. Biz orada şəhid olan qardaşlarımızı ya da qazi olan qardaşlarımızı heç vaxt unutmamışıq. Biz onların həmişə yanında olmuşuq, həmişə dəstəkləmişik. Eləncəsində də əsgərlərimizi. Günləri çıxırsan, diasporalara medallar paydırsan, hə? Düdük. Hanı sənin o diasporaların? Neyiniblər sənin o diasporaların? Sual edirəm. Neynirlər də sənin o diasporaların? Nəyə görə rüşvətin kökünü kəsmirlər? Nə vaxta qədər lipa sənətlər satacaqlar? Hə? Nə vaxta qədər bu çirkin əməlləri iş görəcəklər bunlar? Gedin də, gedin hər bir millətdə olan kimi, gedin Azərbaycanın vətəndaşlarına qayğı göstərin. Gedin hər kəsin qapısını Avropada döyün, nə probleminiz var? Nə kömək eləyə bilərik, nə yardım eləyə bilərik, nəyə görə olunmur? Niyə qayğı göstərmirsiniz vətəndaşlarımıza görəsən? Hə?
Neye görə bunları əzməlisiniz, tapdalamalısınız? Azərbaycanda nə hərəkət edirdinizsə, bilmirəm, Almaniyanın Berlin şəhərində, səfirliyidə bütün korrupsiya əməlləri mövcuddur. Bütün korrupsiya əməlləri mövcuddur. Mənim yadıma gəlir də, mənim yadıma gəlir, mən bu anamı aparmışdı səfirliyə. Mənim başıma gələn işdi. Anama dedim ki, bax səndən indi pul istəyəcəklər. Səfirlik artıq görüb ki, mən anamı maşından düşürtdüm. Yaxınlaşıblar anama ki, bəs Orxan Ağayev sizin neyinizdir? Deyir ki, oğlum. Ha, onda buyurun keçin burada. Anamdan bir qəpik də almamışdılar. Anamdan bir qəpik də almamışdılar. Çünki bilirdilər ki, sabah bunu Orxan Ağayev paylaşacaq. Amma içəriyə girən hər bir Azərbaycanlıdan 50 manatdan pul yığırsınız, pul dilənirsiniz. Hər bir vətəndaşdan Azərbaycan səfirliyinə oğlanlar var ki, Berlinə gəlib Allahıma and olsun mənim maşınımda yatıblar. Ki pulu düzəldə bilməyiblər. Çox istəyiblər. Qışın qış çağı gəlib maşında yatıblar. Yəni, hər şey demək olmur ki, kimdir, nədir. Budur da sizin, hələ Almaniyadan götürürəm, amma ağzımın içidir. Sizin səfirliyiniz göz qabağındadır, nə işlərlə məşğulsunuz burada. Azərbaycan bayrağına hörmətsizlik. Solmuş bayrağı asırsınız oradan. Ayıb olsun, ayıb olsun, ayıb olsun. Azərbaycan hakimiyyəti getməlidir bu tutduğu vəzifədən. Fuad Muradovlar kimi Azərbaycan xalqının sərvətini oğrayıb özünə sabahkı günü Avropada otellər alan, dəbdəbəli həyat quranlardır. Bax bu xalq nə qədər yatıbsa, bu Fuad kimi əclaflar bu xalqın belini qıracaqlar. Təşəkkür edirəm, minnətdaram sizə. Sağ olun, salamat qalın.